Dövlət başçısının 2021-ci il dekabr ayında imzaladığı fərmanla 1997-ci il avqustun 2-sinədək ölkəmizin ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yararlanaraq əlliyi müəyyən edilmiş şəxslərə, onlardan vəfat edənlərin ailə üzvlərinə yaxın vaxtlarda birdəfəlik ödəmə verilməsinə başlanılacaq. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev sosial islahatların uğurları, bu islahatlara beynəlxalq baxış və mükafatlar mövzusunda keçirilən mətbuat konfransında deyib. Onun sözlərinə görə eyni zamanda Prezident İlham Əliyevin tapşırığı ilə 44 günlük vətən müharibəsi iştirakçıları da sosial dəstək proqramı ilə əhatə olunub. Müharibə veteranı adı verilmiş şəxslərə Prezidentin aylıq təqaüdü təyin olunub. Nazir müavini əlavə edib ki, son 4 ildə şəhid ailələri və müharibə ailələrinə 12.500-dən çox mənzil və ya fərdi ev verilib. Həmin müddətdə 1450-yə dək, 7400 müharibə əlli isə minik avtomobili ilə təmin edilib.